Aşık öz sevdiği qonağı sevir. Güldə bəslədiyi bağmanı sevir. Deyirlər məhəbbət qurbanı sevir. Qurbanın olmuşam. Bəsin deyilmi? Qurbanın olmuşam. Bəsin deyilmi? Bağda cəhcəh vuran bir bülbül idim. Sən ürəkdinsən, mən könül idim. Təzəcə açılan gönçə gül idim, indi səs olmuşam, bəsin deyilmi? İndi səs olmuşam, bəsin deyilmi? Aldada bilmirəm özüm özümü, kime deyəcəyəm indi sözümü? Saxlaya bilməyəm axan gözümü, bulut tək dolmuşam, bəsin deyilmi? Bulut tək dolmuşam, bəsin deyilmi? Niyə yerə vurdun arzu, diləyi? Nəyi əsirgədim, desəndən nəyi? Təkcə səni, sevən kiçik ürəyi. Dərd ilə, dərd ilə olmuşam, bəsin deyilmi? Axı düz ilqarım, düz əhdin hanı. Sən mənə olmuşsan, sevgi düşmanı. Sən mənə olmuşsan, sevgi düşmanı. Sənə qurban edib bu şirin canı, yolunda qoymuşam, bəsin deyilmi? Sən də vəfasızsan, incimə məndən. Qəlbim belə deyir, bilmirəm nədən, hamıdan küsmüşəm. Nəinki səndən, dünyadan doymuşam, bəsin deyilmi? Dünyadan doymuşam, bəsin deyilmi?